Beyləqanlı rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirlər nəticəsində rayon sakinindən Kalaşnikov avtomat aşkarlanıb. Bu barədə 32 gün azad Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupunda məlumat verilib. Bildirilib ki, polis əməkdaşlarının keçirdikləri təxirə salınmaz əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq silah-sursat əldə edərək saxlamaqda şübhəli bilinən rayon sakini Əli Allahverdiyev idarə etdiyi avtomobildə saxlanılıb. Aparılan axtarış zamanı avtomobil bildən texniki cəhətdən işlək və atəşə tam yararlı AK-74 markalı avtomat, həmin silaha məxsus daraq və 7.62 çaplı 30 ədəd patron aşkar edilərək götürülüb. Faktla bağlı Beyləqan rayon polis şöbəsində cinayət işi başlanılıb.